Biden Netanyahu'nun Həmasla müharibəsinə yanaşma tərzini səhv adlandırıb. Ukrayna Rusiya dronlarının enerji infrastrukturunu hədəf aldığını bildirir. Gürcülər 9 aprel faciəsinin il dönümünü nümayişlə yad ediblər. İndi isə daha ətraflı. ABŞ prezidenti Joe Biden çərşənbə axşamı İsrailin baş naziri Benjamin Netanyahu'nun Həmas silahlı qruplaşmasına qarşı müharibəsinə yanaşma tərzi ilə razı olmadığını bildirib. İspan dili Univision şəbəkəsi aprelin 3-də İsrailin zərbəsi nəticəsində Qəzada World Central Kitchen yardım qrupunun 7 əməkdaşının öldürülməsindən 2 gün sonra Biden'la müsahibə aparıb. Biden Qəza xalqına ərzaq və tibbi yardım göstərməmək üçün heç bir səbəb olmadığını və bu səylərin hazırda həyata keçirilməli olduğunu deyib. Biden, mən İsraillərə ateşkəsi çağırmalarını növbəti 6-8 həftə ərzində ölkəyə daxil olan bütün ərzaq və dərmanlara tam çıxış imkanı vermələrinə çağırıram. Mən Səudilərdən tutmuş İordaniyalılara, Misirlərə qədər hamı ilə danışmışam. Onlar getməyə hazırdırlar, bu ərzağı içəri keçirməyə hazırdırlar deyib. Ahav keçin həftə Biden'ın Netanyahu ilə telefon danışığında oxşar fikirlər səsləndirdiyini və Qəzada humanitar vəziyyətin qəbul edilməz olduğunu vurğuladığını bildirib. Birləşmiş Ştatlar həmçinin Həmasa İsraillə Qəzadakı döyüşləri 6 həftəlik dayandıracaq ateşkəs razılaşmasını qəbul etməsi üçün təsdiq göstərir. Bu təklif həmçinin İsrailin həbsdə saxladığı yüzlərlə fələstinlini azad etməsi müqabilində ABŞ-ın terror qruplaşması kimi tanıdığı Həmas tərəfindən saxlanılan 100-ə yaxın girovdan bəzilərinin azad edilməsini nəzərdə tutur. ABŞ dövlət katibi Antony Blinken çərşənbə axşamı Vaşinqtonda jurnalistlərə deyib ki, bu qahirədə Həmasa təqdim olunan çox ciddi təklifdir və qəbul edilməlidir. Top Həmasın meydanındadır. Dünya onların nə etdiyini izləyir, Blinken bildirib. Həmasın hələ də şərtlərlə razılaşmaması faktı ilə bağlı Blinken, bu onların Qəza xalqı haqqında hansı fikrə sahib olduğunu göstərir və bu yüksək deyil deyib. Həmas çərşənbə axşamı bildirib ki, təklif onların tələblərinə cavab vermir, lakin onu nəzərdən keçirəcəklər. Blinken deyib ki, Həmas silahlarını yerə qoysa, mülki halinin arxasında gizlənməyə dayandırsa və təslim olsaydı, müharibə aylar əvvəl bitə bilərdi. Ukrayna rəsmiləri çərşənbə günü bildirib ki, Rusiya ölkəni 17 dron, 2 qanadlı raket və 1 balistik raketlə hədəf alıb. Ukrayna hava qüvvələri dronlardan 14-ünü vurduğunu və bunun Mikolayev və Odessa regionlarında baş verdiyini bildirib. Ukraynanın hava hücumundan müdafiə sistemləri həmçinin Odessa-nı hədəf alan 3 raketdən 2-sini vurub. Odessa bölgəsinin qubernatoru Alek Kiper Telegramda bildirib ki, Rusiyanın hücumundan enerji, nəqliyyat və logistika infrastrukturları hədəf alınıb. Bir neçə obyektə ziyan dəyib, ən azından 2 nəfər xəsarət alıb. Mikolayevin qubernatoru Vitali Kim Telegramda bildirib ki, dron hücumu orada enerji infrastrukturuna ziyan vurub. Nəticədə elektrik kəsintiləri olub ki, onlar da bir neçə saat sonra bərpa edilib. Rusiya Müdafiə Nazirliyi çərşənbə günü bildirib ki, gecə Bryansk regionu üzərində Ukraynanın dron hücumunun qarşısını alaraq 5 dronu məhv edib. Bryanskda hər hansı ziyan barədə dərhal məlumat verilməyib. Ukrayna prezidenti Vladimir Zelenski çərşənbə axşamı bildirib ki, o ABŞ-ın Respublikaçılar Partiyasından prezidentliyə gözlənilən namizəd Donald Trump-ı Ukraynanı ziyarət etməyə çağırıb. Prezident Axel Springer media orqanlarla müsahibədə deyib ki, o Trump-ın Ukrayna ilə Rusiya arasında müharibəyə son qoymaqla bağlı təkliflərini eşitmək istəyir. Ancaq Zelenski Trump-ın müharibənin yalnız Ukrayna böyük torpaq sahəsi verdiyi təqdirdə bitəcəyinə dair fikrində maraqlı olmadığını bildirib. Razılaşma belədirsə ki, biz sadəcə olaraq ərazilərimizi veririk. O zaman bu çox primitiv fikirdir, Zelenski deyib. Mənə real fikir lazımdır, çünki insanların həyatı təhlükədədir. ABŞ ordusu çərşənbə axşamı bildirib ki, İran qüvvələri Yəməndə Tehranın dəstəklədiyi Husi üsyançılarını çatdırmaq istəyərkən, onlardan ələ keçirdiyi bir sıra kiçik silah və sursatları Ukraynaya verib. ABŞ prezidentliyinə namizəd Donald Trump deyir ki, aborta qarşı qanunlar hər bir ştat tərəfindən qəbul edilməyə davam etməlidir. Ətraflı növbəti reportajımızda. Bu prezident seçkilərində bölücü məsələ olan abort, Florida ştatının yüksək məhkəməsinin 6 həftədən sonra ştatda abortları qadağan edən qanunu təsdiqləməsindən sonra yenidən gündəmdədir. Bu, Respublikaçılar Partiyasından prezidentliyə ehtimal edilən namizəd Donald Trump üçün onun partiyasının ölkə boyu aborta qadağa qoyulmasını istəyən tanınmış üzvlərini dəstəkləyib-dəstəkləməyəcəyi ilə bağlı suallar yaradır.
Bir çox ştatlar fərqli olacaq, onların bir çoxunda həftə sayı fərqli olacaq və ya bəzilərində digərlərinə nisbətən daha mühafizəkar olacaq. Sonda hər şey insanların iradəsi ilə bağlıdır. Ştatlar bu hüquqları 2022-ci ildə Ali Məhkəmənin abortla bağlı 50 illik federal müdafiəni ləğv edən qanunundan sonra əlavə ediblər. Videodakı çıxışında Trump üçü özü tərəfindən təyin edilən hakimlər olmaqla 6 hakimə təşəkkür edərək abortdan federal müdafiənin dayandırılmasına görə qürurla cavabdeh olduğunu deyib. Mənim fikrim budur ki, indi hüquqi baxımdan istədikləri yerlərdə abort var. Ştatlar səs vermə və ya qanunvericilik bəlkə də hər ikisi vasitəsilə bunu müəyyən edəcək və nə qərar versələr bu orada qanunlu olmalıdır. Bu halda ştatın qanunlu olmalıdır. Reproduktiv hüquqlar mövzusunda ciddi kampaniya aparan Joe Biden Roe Wade-ə qarşı işində qərara alınan federal səviyyədə abortun müdafiəsini qaytaracağına söz verib. Əgər Amerika mənə Demokratlar Kongresini versə, sizə söz verirəm, Kamala və mən Roe Wade-ə qarşı qanunu ölkənin qanunu kimi yenidən bərpa edəcəyik. Bidenin tərəfdaşı və vitse-prezident Kamala Harris abortla bağlı daha ekstremal fikirlərlə əlaqələndirən kampaniya aparmağa çalışır. Bu seçilmiş liderlər qadınlara nə lazım olduğunu, nəyin qadınların maraqlarına uyğun olduğunu söyləmək üçün daha yaxşı vəziyyətdə olduqlarına necə inana bilirlər? Biz qadınlara güvənən bir ölkə olmalıyıq. Harris və Biden reproduktiv hüquqları diqqətdə saxlayır. Belə ki, abort məsələsi Ohio və Kansas ştatlarında keçirilən referendumlarda iki ciddi məğlubiyyətlə Ali Məhkəmənin qərarından bəri respublikaçılar üçün uduzulan bir siyasi problem olub. Bu seçkidə Trump belə görünür öz tərəfdarlarını abortla bağlı mötədil mövqeydə olanları uzaqlaşdırmağın siyasi həssaslığını etiraf etməyə çağırır. Siz bu məsələdə ürəyinizi dinləməlisiniz, amma unutmayın ki, mədəniyyətimizi bərpa etmək və əslində hazırda və çox təəssüf ki, tənəzzüldə olan ölkəmizi xilas etmək üçün siz həm də seçkiləri qazanmalısınız. Amerikanın abort əleyhinə ən böyük qruplarından birinin rəhbəri Trump'ın ölkə boyu qadağanı dəstəkləməməsindən dərin məyus olduğunu desə də, lakin qrupun hələ də Trump'ı Biden'ə qarşı dəstəkləyəcəyini deyib. Dünyaya baxış proqramını izləyirsiniz. Tbilisidə toplanmış minlərlə Gürcüstan vətəndaşı həm 1989-cu il 9 aprel faciəsini, həm də 1991-ci il müstəqilliyinin elan olunmasını qeyd ediblər. Ətraflı növbəti reportajımızda. Gürcüstan 1989-cu ilin aprelin 9-unda Tbilisidə müstəqillik tərəfdarı olan etirazların Sovet ordusu tərəfindən yatırılmasının 35-ci il dönümünü qeyd edir. 9 aprel 1991-ci ildə isə Gürcüstan parlamenti Gürcüstanın müstəqilliyini bərpa etdiyini elan etdi. Nəticədə, xüsusi bir tarixə çevrilmiş 9 aprel bugün Gürcüstanın paytaxtı Tbilisidə qeyd olunub. Minlərlə insanın Rustaveli prospektindən başlayan və parlamentin qarşısına irəlləməsi ilə nəticələnən mitingə toplanan vətəndaşlar, həmçinin hal-hazırda ölkə gündəmində olan xarici agent qanununa qarşı öz etirazlarını göstəriblər. 9 aprel Gürcüstan üçün iki fərqli səbəbdən vacibdir. Biri Sovetin Gürcü etirazçılara hücumudur, hansı ki 20-dən çox dinc insan öldürülüb. Amma həmçinin Gürcüstan öz müstəqilini elan edib. Ona görə də 9 aprel faciəyə görə kədər, azadlığa görə isə sevinc daşıyır. İndi isə 35 il keçməsinə baxmayaraq, biz hələ də Rusiya tərzi siyasətə etiraz edirik və biz hələ də Birləşmiş Ştatlara və Avropaya doğru hərəkət etməyə çalışırıq. Və mən düşünürəm ki, bu döyüşdə biz əlbəttə ki, uğur qazanacağıq. Çünki Gürcüstanlıların qərbin bir parçası olmağa həqiqətən meyli var. Bugün əslində kombinasiyadır. Bugün 9 apreldir və Rusiya qanunu bizi keçən il vurdu və biz bir növ flashback yaşadıq deyə bilərik.
Ve ümumilikdə hamısı birlikdə hətta Avropa İttifaqına getməyimiz bütün bu insanlara bir araya topladı. Ve indi biz burada çoxuq. Bu çox yaxşıdır. Amma bu nadir haldır ki, bu qədər insan olur. Parlamentin qarşısında siyasi fəal Nana Malaşxiyani Gürcüstanın azadlıq aktını oxuyub. Gürcü xalqı azadlığı itirməsi ilə heç vaxt barışmayıb. 1918-ci il 26 may azadlıq aktının eləndirməsi ilə Gürcüstanın ləğv edilmiş dövlətçiliyi bərpa edildi. Gürcüstan Sovet Birliyinin tərkibində olarkən qanlı terror və represiya devam edib. Bunun sonuncusu isə 1989-cu il 9 aprel hadisəsidir. Rusiyanın Gürcüstana qarşı gizli müharibəsi bugün də davam edir. Onun məqsədi ölkənin azadlıq və demokrasiyasına zərər vurmaqdır. Zeynəb İskəndərova, Amerikanın səsi üçün. Və sonda, Birləşmiş Ştatların iki əsas siyasi partiyasının simvolları heyvanlardır. Belə ki, Eşək Demokratlar Partiyasının fil isə Respublikaçılar Partiyasının rəmzidir. Bəs niyə məhz eşək və fil? Ətraflı son reportajımızda. ABŞ-da hər iki siyasi partiyanın heyvan simvolu var. Demokratlar üçün eşəkdən, Respublikaçılar üçün isə fildən istifadə olunur. Bu simvollar hər yerə yapışdırılır. Şapkalara, sancaqlara, köynəklərə, fincanlara. Bəs onlar necə yaranır? Eşək simvolunun tarixçəsi Andrew Jackson'ın 1828-ci ildəki seçki kampaniyasına qədər gedib çıxır. Jackson əleyhdarları onu eşək mənasını verən jackass, yəni uzun qulaq adlandırdılar. Ancaq Jackson bunu öz lehinə çevirdi. O, kampaniya posterlərinin üzərində eşək təsvir etdi və qalib gəldi. Siyasi karikaturistlər demokratlarla eşəklər arasında əlaqəni əbədiləşdirdi. Onlar arasında ən məşhuru Amerika karikaturasının atası kimi tanınan Thomas Nast'dır. O, həm də Respublikaçıların filini də məşhurlaşdırmaqla tanınır. Onun satirik rəsimləri 1870-ci illərdə Harper's Weekly jurnalında dərc olunurdu. Ancaq Respublikaçıların fili daha əvvəl Lincoln tərəfdarı kampaniya jurnalı olan Father Abraham'də dərc olunub. Orada fil ittifaqın hərbi qələblərini qeyd edən plakat tutub. Bu, əskərlərin vətəndaş müharibəsi zamanı işlətdikləri və döyüşdə iştirak etmək mənasını verən fili görmək ifadəsinin biraz dəyişdirilmiş bir versiyasıdır. Respublikaçılar fil simvolunu zamanla daha çox mənimsəyiblər. Prezident Gerald Ford və onun həyat yoldaşı Betty'nin Kaliforniyadakı evlərində fil otağı olub. 1984-cü ildə Şri Lanka prezidenti prezident Ronald Reagan'a fil balası verib. Bugün Respublikaçılar fildən partiyalarının rəsmi simvolu kimi istifadə edir. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalda da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.